Bismillahirrahmanirrahim. Assalamu aleyküm. Hörmətli izləyicilər, əziz mömin bacı və qardaşlar, qorunma duası, fərqli bir qorunma duasını bugün sizlə bölüşəcəyik. Əvvəla cüməniz mübarək olsun. Allah Taala son cüməmiz qərar verməsin inşallah. Xeyirli və bərəkətli olsun. Qorunmaq üçün nə deyir? Malını, mülkünü, evladını, evini, bağını, bağçasını, hasilatını, hər türlü şeyini bəlalardan, qəzalardan, afətlərdən mühafizə etmək istərsənsə. Yəni burada duadan, cadudan söhbət getmir, ha. Yəni elə şeylərdən qorunmaq üçün yox. Yəni baş verəcək pis, bəd bir hadisələrdən özünü, malını, dövlətini, təbii hadisələrdən, xəstəliklərdən, xətadan, bəladan, yanğından, seldən, yəni belə bir şeylərdən mühafizə etmək istərsənsə, bu ayət-i kərimənin xatəmini bir kağıza müşk və zəfəranla yazıb daşı. Əgər uşağa taxsalar, hər cürə pis kötülüklərdən mühafizə olunar. Yəni yazıb özün qorunmaq istəyirsənsə pis hadisələrdən, hər cürə pis bəd bir nələrdənsə öz üstündə saxla. Uşağa övladını istəyirsənsə mühafizə olunsun, övladının üstünə tax. Ardınca qorunmasını istədiyin hər nə cürə şeyin üzərinə qoysan, hər türlü fənalıqlardan əmin olar. Yəni hər hara qoysan həmən yer qorunar. Evin, avtomobilin, başqa bir yer, iş yerin, yəni hara qoysan həmən yer belə bir pis hadisələrdən qorunmuş olar. Əgər bağçanın dörd bir yanına gömsələr, hər cürə bəlalardan, qəzalardan, həşaratlardan belə əmin olar. Amanda qalar, yəni əmin olar, amanda qalar. Yəni evin, həyəti varsa evin, dörd dənə yazırsan artıq o zaman bundan. Hərəsini bir küncündə bastırırsan. Hərəsini bir küncündə bastırırsan, müdafiə çəmbəri yaradırsan da bir növ belə deyək. Ayət-i kərimə budur. Ayət-i kürsüdür, yəni. Ayət-i kürsü tam deyil, Bəqərə surəsinin 255-ci ayəsinin vəqfidir. Ayəni yazmırsınız, ha, əziz izləyicilər. Kağıza müşk və zəfəranla gördüyünüz bircə bu vəqfi yazırsınız. Vəssalam. Başqa bir həvası da var. Əgər bir kağıza yazıb bir bəldə nədir? Şəhərdir. Quran-ı Kərimdə Bələd surəsi də var, Şəhər surəsi. Bugün bizim dilimizdə ərəb mənşəli sözlər də çoxdur. Onlardan biri də bələdiyyədir, şəhəriyyə deməkdir. Bələd şəhər deməkdir. Bir bəldənin girişinə dəfn etsələr, o bəldəyə düşmən əskəri girməz. Əgər yazıb evin bir yerinə dəfn etsələr və yaxud divarda assalar, o evə əqrəb kimi, yəni zəhərli nələrsə heyvanlar girməz. Xatəmi budur. Bu da ikinci xatəmidir. Bunu artıq evini, hansısa bir bölgəni düşməndən, zəhərli həşaratlardan qorunmaq üçün ora yazıb qoya bilərsən. Amma xətadan, bəladan, pis hadisələrdən, təbii fəlakətlərdən qorunmaq üçün budur. Xüsusilə övladlarımızın üzərinə yazıb qoymağınız çox tövsiyə edilir ki, çünki ən gözəl var dövlət hamınız üçün nədir? Övlad. Digər hər şeyi qazanmaq olar. Allah övladlara zəval verməsin, Allah balaları qorusun. İnşallah ki, faydalı bir videodur. Quran-ı Kərimlə olunan bir işdir. Günahı falan yoxdur. Ürək razılığı ilə, ürək rahatlığı ilə hər biriniz özünüz üçün, ailəniz üçün, evladlarınız üçün gözəl şəkildə, dəstəmazlı şəkildə yazın, istifadə edin. İzlədiyiniz üçün çox sağ olun. Allah'a emanet olun.